Can Azərbaycan. Salam, hər vaxtınız xeyir olsun, əziz dinləyicilər, əziz izləyicilər. Bugün Can Azərbaycan verilişinin çox maraqlı bir qonağı var. Böyük məmnuniyyətlə qonağımızı sizə təqdim etmək istəyirəm. Qonağımız Qanun Nəşriyyat Evinin təsisçisi Naşir Şahbaz Xudoğludur. Şahbaz müəllim, xoş gəlmisiniz. Çox sağ olun. Şahbaz müəllim, adətən verilişimizin əvvəlində biz mövzunu da elan eləyirik, amma siz o qədər maraqlı həmsöhbətsiz ki, mən bilirəm ki, bu söhbətimizdə biz bir yox, bir neçə mövzuya toxunacağıq. Əvvəla təşəkkürümü bildirirəm dəvətimizi qəbul edib gəldiyiniz üçün. Çox sağ olun. Söhbət adətən ümumiyyətlə qarşıdakı insana uyğun yaranır. Söhbət öz-özünə maraqlı olmur. Yəni o mənada bizim söhbətimizin maraqlı olması həm söhbət olmağımızdadır. Bəli, təşəkkür edirəm. Şahbaz müəllim, ilk dəfə kitabın həyatınızı dəyişdiyini nə zaman hiss etdiniz? Kitab mənim iş həyatımı dəyişib. Bu mənim indiki təfəkkürümdə çox oturmuş bir rəydir və qənaətdir. Çünki mən 90-cı illərdə hardasa Carnegie-nin Dostları qazanmalı və onlara təsir etməli sənəti kitabını oxuyandan sonra tamamilə dəyişdim. Yəni istər sosial həyatımda, istər işə münasibətdə və tədricən işə lazım olan və özümə lazım olan işlərə fokuslanmağı vərdiş etdim. Bax, bu mənim indiki gördüyüm, yəni işin qurulmasında o kitabın müstəsna xidməti vardı. Düzdür, hələ o vaxt Azərbaycan dilində yox idi, Rus dilində nəşr olunmuşdu. Amma mən şadam ki, məsələn, o vaxt o kitab mənim əlimə düşübdür. Qanunu yaradanda sizin üçün ən böyük risk nə idi? Ümumiyyətlə, bilirsiniz, mən Natiq Səfərovla qanunu yaratmışam. Qanun jurnalını daha doğrusu da. Mən küçədə təsadüfən Natiq Səfərovla tanış olmuşam. Bir redaksiyaya getmişdik, orada iş axtarırdıq və elə oldu ki, Eldar Qutlu, Natiq Səfərov, mən və məni Eldar Qutlu ora dəvət eləmişdi ki, bəs orada bir redaksiya açılır, gedək ora. Ehtibar var idi, o vaxt sonradan o öldü, evdə deyəsən qaz sızma nəticəsində oğlu ilə birlikdə deyəsən rəhmətə getdi. Və onun qəzeti idi. Elə oldu ki, hamımız yığışmışdıq orada və onu gözləyirdik, o da gəlmədi. Amma oradan çıxanda artıq biz Natiq Səfərov, Eldar Qutlu və mən üçümüz birlikdə çıxdıq və yol boyu söhbət elədik, dostlaşdıq. Sonra Natiq dedi, əşi, elə nağd məndə qanun jurnalı var da, gedək orada işləyək. Və biz də gəldik, qanun jurnalında işləməyə başladıq. Vəssalam, sonra elə oldu ki, çox ağır oldu proses. Yəni, niyə ağır oldu? Çünki elə bir ki, qanun jurnalı, yəni jurnal alan yox idi. Maliyyə özümüz tapmalıydıq. 90-cı illər. Bəli, və mən tədricən bunu belə küçələrdə satırdım, sonra xarici, mənim yadımdadır ilk. Məqsəd nə idi? Məqsəd ümumiyyətlə yeni qurulan dövlətə hüquq yardımı göstərməkdir. Biz xarici dillərdən, demək ki, konstitusiyalar, əsas sənədlər, o dövlətin əsas sənədlərini öz dilimizə tərcümə edirdik ki, bundan bizim yeni qurulacaq, yəni dövlətin hüquq sistemi bəhrələnsin. Natiq Səfərovun adını çəkdiniz. Məsələn, mən Faulknerin əsərlərini Natiq Səfərovun tərcüməsində oxumuşam. Bəli. Və Natiq Səfərov haqqında bir faktı da bilirəm. Səhv etmirəmsə, onun vəfatı faciəvi şəkildə olub. Çox böyük faciə, çox böyük. Çox gözəl tərcüməçi idi, jurnalist idi. Mən hardasa 1-ci, 2-ci kursda oxuyanda Azərbaycan radiosunun dəhlizlərində Natiq Səfərov haqqında çox maraqlı hekayələr eşitmişəm. Və mən Şahbaz müəllim, bu yaxınlarda sizin bir paylaşımınızı gördüm. Bu yaxınlarda deyəndə bir neçə ay əvvəl. Həmin paylaşım Günel Natiqlə bağlı idi. Natiq Səfərovun qızıdır Günel xanım. Bəli. İndi siz danışırsınız, mən fikirləşirəm ki, dostluqda sədaqət istənilən vaxt özünü göstərir. Bəzən burada bir şey var. Mən Natiq Səfərov mənim dostum və eyni zamanda o mənim, yəni necə deyim də, əgər bugün işə vaxtında gedirəm, əgər bugün bir mətn üzərində işləməyi bacarıramsa, buna görə mən Natiq Səfərova minnətdaram. Çünki o mənə mətni hiss etməyi öyrətmişdi. Yəni, özü də hər zaman yazmaq istəyirdi, amma yaza bilmirdi.
Yəni daha doğrusu yazmağa hövsələsi çatmırdı, amma çox gözəl redaktor idi, mükəmməl tərcüməçi idi. Yəni mən onun yanında o diktə eləyirdi, mən yazırdım. Mən bu gün nəyə bu deyək ki, dil üzərində işləmək, yazı yazmaq, yazını hiss etmək, mətni deyək ki, hətta ədəbiyyatı seçmək baxımından mən Natiq Səfərova çox borcluyam və onun yəni ki, ailəsi də mən axı həm də o vaxt tez-tez gedirdim. Natiq müəllimgilə gedirdim evə falan da. Mən tanıyırdım Zümrüd xanım, o qədər qarşımıza çay qoyub, yemək verib. Yəni o şeyləri unutmaq mümkün deyil. Yəni Natiq Səfərov, məsələ burasında onun ölümü də çox faciəvi oldu, bayaq dediniz. Biz axşam saat 10 radələrində danışdıq. Demək olar ki, hər gün görüşürdük və gördüm ki, biraz kefi yaxşıdır. Yaxşıdan da mükəmməldir. Və dedim, özünü qoru falan və biz telefonla xudafizləşdik. Demək, mən səhər tezdən işə gələndə, onda Nərmanov da otururdu, bizim redaksiya. Pilləkənlərlə, belə dəmir pilləkən vardı, qalxırdı ikinci mərtəbəyə. Hələ mən aşağıdan gələndə, metrodan çıxıb gələndə gördüm ki, yuxarıda mənim telefonuma zəng gəlir, şəhər telefonuna. Və qaça-qaça qalxdım yuxarı, qapını açdım, girdim içəri, telefonu götürdüm. Dedi ki, 5 nömrəli xəstəxanadandır. Və bəs Natiq Səfərov buradadır, sizi görmək istəyir. Da mən heç soruşmadım nədir və dərhal qaçdım, hardadır falan yerdə gəldim, girdim, gördüm qaranlıq bir otaqda, otağın lap baş tərəfində çarpayda belə uzanıb və belə mənə baxdı, dərhal sifəti belə işıqlandı, dedi ki, mən nə yaxşı ki sən gəldin, sən gəldinsə deməli mən yaşayacam. Mən qorxurdum ki, sən gəlməyəsən. Sən gəlməsəydin, onda mən öləcəkdim. Düzdür, ondan sonra yaşadı, təqribən bir 10 günə qədər yaşadı. Və yəni o yanıq xəsarətlər almışdı. Yanıq, ağır yanıq olmuşdu. Bəli. Biz gözləmirdik, o qəfil dünyasını dəyişdi, qəfil rəhmətə getdi. Çox həyata bağlı, ondan uşaqlarını çox sevirdi, dostlarını çox sevirdi. Görürsüz, Dale Carnegie'nin Dostu Necə Qazanmalı əsərindən gəldik, çıxdıq dostunuzun taleyinə, dostunuzun həyatına. Bu da elə belədən deyil. Çox çətin illər idi, 90-cı illər. Çox əziyyət çəkirdiniz, özünüzün dediyiniz kimi. Hansı kitabı çap edəndən sonra başa düşdünüz ki, artıq hər şey yoluna düşdü? Yəni nə baş verdi? Əslində axı indi də heç nə yolunda deyil. Nə danışırsınız? Həqiqətən. Biz hər həftə bizim yəni hər həftənin ikinci günü bizim koordinatorların toplantısı olur və orada bu həftənin ikinci günü biz maliyyə hesabatı idi və baxırıq ki, yəni hələ də qanun 2 ildir ki dönmə mərhələsindədir. Yəni bunu dönmə mərhələsi o deməkdir ki, mən istəyirəm ki, qanun institutlaşsın. Yəni bir nəfərə bağlı olmasın, instituta bağlı olsun və bununla bağlı çox çalışıram. 2 ildir artıq mən bunu bir layihə kimi qoymuşam qarşıma və bunu icra eləməyə çalışırıq da. Yəni institutlaşmaq istəyirik. Yəni bu vaxta qədər işləyirik, kitab nəşr edirik və s. də. Yəni hər gün də oradan da yeni kitablar və çox yaxşı kitablar da gətiririk, Azərbaycan dilinə çeviririk. Böyük bir komanda işləyir bunun ətrafında falan, amma gəl bu hamısı biz harda maliyyəni götürürük? Biz maliyyəni götürürük, kitab satırıq və oradan maliyyə gətiririk. O satış bəs qədər deyil ki, sən böyüyə biləsən. Gərək sənə mütləq kənardan investisiya cəlb etməlisən ki, böyüyəsən. Yəni belə halda biz çalışırıq ki, yəni oturmuş bir sistemi olan bir təşkilata çevirək. Bəli. Yəni bu illər ərzində düşünürsünüz ki, hələ oturmuş sistem deyilsiniz. Yox, biz məsələn biz çox böyük nəşriyyatıq. Yəni Azərbaycan miqyasında, amma əlbəttə ki, sistemli, yəni çalışsın, mən olmayım burada nəşriyyatda, gedim hardasa 2 ay hardasa qalım, gəlim. Elə olmalıdır ki, təşkilat sən olmadan da işləyə bilsin. Bu çox vacibdir və təşkilatı uzaqdan idarə oluna bilsin və s. Və yaxud da sən yoxsan, ümumiyyətlə bu təşkilat gələcəyə getsin. Elə möhkəm institutlar qurulmalıdır ki, bu proqnozlaşdırıcı yola keçmək istəyirik. Məsələn,
Bu vaxt axı bizdə nəşriyyat sistemi olmayıbdı. Yəni vardı dövlət nəşriyyatı, bir də var özəldə. Özəl də ilklərdən biri qanun nəşriyyatıdır da. Hətta nə edirsənsə bu ilk edirsən, ilk yaradırsan. Yəni bu mənada asan deyil də. İndi biz bu il biz məqsəd qoyduq ki, ümumiyyətlə plan quraq. Məsələn, növbəti ilə hansı kitablar nəşr edəcək? 5 illik plan hazırlayaq. Və bu 5 il ərzində hansı kitablar nəşr etməliyik? Eyni zamanda nə qədər, hansı sayda kitablar nəşr etməliyik? Bu, yəni planlı işləmək budur. Yəni buna çalışırıq. Azərbaycanda kitab bazarı niyə bu qədər kiçikdir? Yenə də potensialımız böyükdür, əlbəttə. Yəni sən 10 milyon, 11 milyon əhalim var. Bunun yarısını götürsən ki, hələ demirəm ki, indi 88% təhsillidirlər, 90% təhsillidirlər. Götürək yarı-yarı, amma kitab oxunmalıdır, oxunmur. Yəni oxunmamaq, bilirsiniz, kitabın həyatımıza gətirilməsi vacibdir. Bəli. Yəni bu niyə həyatımıza gətirilməlidir? Birinci, bu sənin deyək ki, yaşam tərzini dəyişir. Yəni bir var ki, sən oturub fikirləşəsən ki, dünyanın dərdini fikirləşəsən, bir də var ki, başını kitaba qatasan və oradan hansısa bir cümləni öz yaddaşında saxlayasan ümumiyyətlə. O səni uçurtsun, kitab səni aparsın harasa. Bir anlığa qayğıları, problemləri unudasan yəni. İkinci, bu kitab sənə kömək etməlidir, sən öz biznesini qurasan, insanlarla münasibətlərini, harda necə özünü aparmaq, harda necə hansı sözü istifadə etmək, nə gəldi demək lazım deyil. Yəni bu kitablar hamısı bizə bunu öyrədir. Və yaxud sənə təklif olunmuş vəziyyətlər yaradır. Bir kitabda oxuyursan ki, burada məsələn bir binadan, qapalı otaqdan xilas olmağın yolu necədir? Orada sənə göstərir hardan necə xilas olunur. Bəlkə zəlzələ olanda harda gizləndi, sağ qaldı və s. Sənə həyatında müxtəlif variantları kitablar təklif edir və bunları da öyrənirsən. Yəni kitab oxumaq həm də ki bu bir vərdişdir də. Yəni Azərbaycan insanının həyatına kitab oxumaq vərdişini hətta uşaqlıqdan salmaq lazımdır ki, o uşaqlardan. Özü bunu əsasən mən heç bu məsələdə təhsili az qınayıram. Başqa məsələlərdə çox qınayıram, amma bu məsələdə kitab məsələsində çox maraqlıdır. Ailəni qınayıram. Ailə, yəni bir yəhudi ailəsi öz övladına necə təhsil verir, necə kitab oxutdurur. Məsələn, bir yəhudi ailəsi heç zaman soruşmaz öz övladından ki, nə yedin, necəsən? O deyər ki, nə öyrəndin bugün, nə oxudun? Amma Azərbaycan insanı öz ailəsindən birinci sualı olar ki, nə yedin, ac deyilsən ki? Yəni, bütün analar soruşur, birinci soru, ac deyilsən ki? Məktəbə qoyurlar deyir, orada necə yemək verirlər? Onu analar, amma demirlər ki, məktəbdə nə öyrəndin bugün? Nə öyrətdilər sənə? Yəni biz də öz ailəmizə münasibəti dəyişməli. Yəni bu dəyişəndə kitaba münasibət də dəyişir. Yəni belə. Oxucularla bağlı məsələlər o qədər çoxdur ki, Şahbaz müəllim. Bir də müəlliflərlə bağlı problemləri də çox yaxşı bilirsiniz. Bir redaktor olaraq müəlliflərlə daha çox hansı məsələlərdə belə deyim də çarpışırsınız? Sizcə onlar nəyi düz etmirlər əsasən? Mən doğrusu nəşriyyatçılıqla bağlı bəzən xaricdə kurslar olur, onlara yazılıram. Yəni son vaxtlar bir kurs yazılmışdım, onu bitirdim. Yəni hər zaman insan gərək o sahədə mütləq kurslar götürsün, yəni. Yalnız müalicə kurslarından getmir də, mental kurslar da götürmək lazımdır. Mən çalışıram ki, yəni mütəmadi olaraq kitab nəşri ilə bağlı harda hansı kolleclər var, o kolleclərə onlayn qoşuluram və oradan dərslər alıram. Orada bir maraqlı bir məsələ var. Mənim üçün bu kəşf oldu sanki. Deyir ki, etibar elə müəlliflə redaktor arasında etibarlı münasibət qurulmalıdır. Yəni müəllif redaktora etibar etməlidir, redaktor da müəllifə təmənnasız xidmət etməyi bacarmalıdır. Yəni o mənada ki, müəllifə deyəndə ki, gəl bu hissəni dəyişək, başqa bir şey qoyaq bunun üstünə, bura və onda müəllif ona inanmalıdır. Bizim müəlliflər toxunulmazdır. Bizim müəlliflərin mətninə toxuna bilməzsən. Bu ilahi göydən gələn mətindir və s. Bu çox yanlışdır. Bir kitab, əgər sən bir kitabı yazırsansa və istəyirsənsə bu doğrudan da
Gərək Azərbaycan səviyyəsində bestseller olsun, sonra dünya səviyyəsində bestseller olsun. Onda gərək onu çoxlu redaktorların süzgəcindən keçirəsən və hər birinə diqqətlə qulaq asansan. Nəyi düzəltmək istəyirlər, təklif edirlər. Əlbəttə zövqünə inandığın redaktorlar və eyni zamanda düzdür, bunlar çox zaman bizimkilər məsələn göndərir, xahiş edirəm mənim bu kitabımı bax. Elə olmur yəni. Mənim vaxtım ona yetmir. Mən oturum özdə hər gün mənə yazırlar. Bir şeir yazmışam, bəlkə münasibət bildirəsiz. Bir hekayə göndərin, bəlkə elə olmur iş. İş belə olmur yəni. Bəs necə olur iş? Birinci bir kitabı oxumalısan, bir mətni oxumalısan, bir redaktoru izləməlisən. Yəni etibar etdiyin həkimə gedirsən, etibar etdiyin redaktora getməlisən və sonra onunla bərabər öz mətnini qurmalısan. Mətn qurulur yəni. Mətn elə belə gəlmir. Bizim məsələn böyük romançılar var. İndi yazıblar falan. Ona görə də indi asan deyil onların arasından nəyisə əleyib götürəsən. Amma müasir mətnlər hamısı əvvəlcədən planlı şəkildə qurulur. Bundan qorxmaq lazım deyil. Yəni mən demək istəyirəm ki, əməkdaşlıqdan qorxmaq lazım deyil. Və kimsə sizin mətninizə də iddia, bəzən göndərirlər, mənə deyirlər, amma bu mətn hardan necə bilim ki, burada mənim müəllif hüquqlarım qorunacaq. Necə müəllif hüququ? Sənin müəllif hüquqları, sən yazmısan da bunu. Yəni ki, kimin deyək ki, sizin yazdığınıza kimin ehtiyacı var ki? Heç kimsənin ehtiyacı yoxdur yəni. Bu mənada şəffaflıq olmalıdır. Əməkdaşlıqda şəffaflıq, redaktor inam olmalıdır, qarşılığı inam olmalıdır. Şahbaz müəllim, heç olubmu ki, hansısa kitabı çap eləyəsiz və çap edəndən sonra deyəsiz ki, kaş ki bunu çıxarmayaydıq. Əlbəttə o qədər olur ki. Mən qorxuram adlarını çəkməyə. Çünki adlarını çəksəz çox yaxşı olar. Yox, yəni o mənadakı bizim heç yerli müəlliflər yox, yerlidən söhbət getmir. Öz tərcümə elədiyimiz o qədər kitablar var ki. Mən məsələn bir kitab Nə var. səbəb olub buna? Yox, çıxarmışam, görmüşəm ki, ya qüsurludur da, gerçəkdən qüsurludur. Ona görə məsələn mən adını deməyəcəm, amma dünən bir kitabı ümumiyyətlə satışdan yığışdırdım. Bir həftə idi onu oxuyurdum və tərcümənin keyfiyyətini dəyərləndirirdim, eyni zamanda redaktorun keyfiyyətini. Mən gördüm ki, tərcüməçi çox naşıdır, redaktor mən onun peşəkarlığına çox inanırdım, təəssüf ki, niyə belə edibdi, çox məyus oldum. O qədər məyus oldum ki, yəni elə bir ki, birdən-birə məni parçaladılar bax. Təsəvvür edin ki, Şahbaz müəllim, ümumiyyətlə axır vaxtlar fikir verirsiniz. Nədənsə tez-tez çox savadlı hesab etdiyimiz, danışığı ilə, söhbətləri ilə bizi cəlb edən nə qədər adamlar olur. Amma sonra onların yazdıqlarını oxuyanda, əsərlərini oxuyanda başa düşürsən ki, nə qədər yanılmısan. Məsələ burasında ki, bax bizim o tərcüməçi də son vaxtlar belə şeylər çox olur. Bilmirəm, sosial şəbəkələrdə insanlar daha çox maskalanırmı, özlərini olduqlarından daha artıq göstərməyə çalışırlar. Yəni işlə əməl bir olmalıdır da. Məsələn, mən son vaxtlar çox üzüldüyüm məqamlar olub. Elə insanlar olub ki, mən onları doğrudan da çox savadlı hesab eləmişəm. Ay, nə gözəl danışdı filan. Amma adamın sonra işinə baxmışam və çox üzülmüşəm. Ki, heç demə bu belə deyilmiş. İndi bir şey deyim sizə, başqasının gördüyü səhv əmələ görə siz heç zaman üzülməyin. Bu əla məsləhətdir. Bunu sırğa elib qulağımdan asıram, əziz dinləyicilər. Kimin edir, özünə edir. Mən dünən toplantıda dedim ki, bax, o tərcüməçiyə ən böyük zərbəni onun dost hesab elədiyi koordinator tərcümə verdi. Ona etibar etdi ki, daha doğrusu dostdur, amma ona böyük pislik etdin. Çünki o tərcüməni, bu əsəri sadəcə alt-üst edibdi. Yəni, redaktor da o cümlədə, redaktor da bizdə, redaktor əsas figurdur axı. Redaktorun süzgəcindən keçməməlidir. Onun o qədər labirintləri var ki, o gərək elə labirintlər qoysun ki, elə şərtlər qoysun ki, elə maneələr qoysun ki, oradan belə sadə, yəni bu qədər səhvlər keçməməlidir. Amma redaktor nəşriyyatın mövqeyini müdafiə etməlidir, yəni nəşriyyatın adını qorumalıdır. Çox zaman bizdən soruşurlar ki, mənim mübarizəm Hitler, onu niyə görə eləmirsiniz? Bir Norveç yazısı var, onun 3 hissəli Mənim mübarizəm adında bir əsər var. Biz onu edəcəyik. O doğrudan da çox gözəl yazır.
Məsələn, sosial həyatdan əsasən yazır. Atasına münasibət filan, onun xırda-xırda revyusunu oxudum və mənə çox, onun üslubu mənə çox təsir elədi ki, necə gözəl yazır bu. Və fikirləşdim ki, olsun. Amma Hitlerin mənim mübarizəmi eləmək istəmirəm. Ümumiyyətlə də eləməyəcəm. Mən çalışıram ki, işıqlı kitablar olsun. İnsan oxuyub diş qıcamasın. İnsan oxuyub götürüb, yəni ki, tüfəng götürüb da getməsin harasa, yəni. Boks əlcəkləri geyinib çıxmasın ringə dava etməyə. Bəli. Yəni ki, kitab oxuyub yeni bir ideya gəlsin ağlına, nəsə bir şey yaratsın. Yəni bəli. Belə. Dünyanın ayrı-ayrı kitab festivallarında olursunuz. Mən sizi də izləyirəm, Nigar xanımı da izləyirəm. Bərabər adətən iştirak edirsiniz bu kitab festivallarında. Həmişə, bəli. Nigar xanımı da salamlayırıq efirimiz vasitəsilə. Çox sağ olun. Və o festivallarda əlbəttə ki, bestseller olmuş əsərlərlə də tanış olursunuz. Bugün bir əsərin bestseller olması üçün müəyyən qaydalar var, səhv etmirəmsə. Yəni dünya kitabçılığında bu qaydalara müəlliflər çalışırlar ki, əməl etsinlər. Məsələn, mən son illər özüm də izləmişəm. Daha çox cinsi məsələlərlə bağlı, irqi məsələlərlə bağlı hansısa nüanslar qeyd olunursa, nədənsə o əsərlər bestseller olur. Yəni dünyada məşhur olan belə əsərlərin Azərbaycan oxucusuna çatdırılması sizcə nə dərəcədə doğrudur? Yalnız elə əsərlər deyil. Məsələn, Pinker maarifçiliyi davam edir, bestsellerdir. Amma o elmi publisistikadır. Və yaxud Harari bestsellerdir. O elmi publisistikadır. Yəni tarixdir. Və yaxud da millətlər necə tənəzzül edir? Elmi publisistikadır. Bunlar da bestsellerdir. Ümumiyyətlə sentimental romançılıq, yəni bilirsiniz, dünyada ən ağır satılan hansı kitablardır? Yəni satılması problemli olan kitablar. Elə romanlardır. İnsanlar artıq hisslərə inanmır. Romanlar o mənada ki, elə roman var ki, o tutur. Elə roman var, o tutmur. Elə bizdə də, bizə elə gəlir ki, çox yanlış təsəvvürdür ki, məsələn, əgər mütləq bura bir sevgi səhnəsi qoy ki, və burada özdəki yaxşı olsun, açıq-saçıq səhnələr olsun, nə bilim nə, yanlışdır. Yəni, o cür aparmır, əsəri o aparmır. Yazar onu, yaşadığını yazırsa o aparır. Yazmırsa o aparmır. Orada saxta şeylər, nəyinsə naminə bir şeylər əlavə edirsə, o olmur yəni. Deyək ki, Bozun 50 çaları birdən-birə dünya. Məsələ burasındadır ki, orada mənə elə gəlmir ki, və yaxud da hər şey bizimlə bitəcək əsəridə. Burada bu temalar var. Mənə elə gəlmir ki, müəllif o temalara görə yazır. Müəllif qırmızı bayraqlar qoyulan yerlərə toxunur. Ona görə də o olur. Gizlin kölgədə olan münasibətləri yazır və bu birdən-birə deyək ki, Avropada səs-küyə səbəb olur ki, bu necə ola bilər ki, ataya qarşı bu cür deyək ki, atanın ananı döyməsinə qarşı bu münasibəti ədəbiyyata gətirə bilir. Və yaxud ailədəki deyək ki, kəskin münasibətləri ədəbiyyata gətirə bilir. Yəni bu şeyləri və yaxud uşağın adidə valideynlərə içində valideynləri ilə apardığı mübarizəni necə gözəl bu izah edir. Yəni bu məsələlər aktualdır da. Yəni insan həyatı ilə bağlı olan nə varsa, gerçəkdən yazılırsa, o aktualdır. Yəni bizim artıq təbiət təsvirləri o getmir. Yəni bəzən bir də 30 səhifə yazırsan, belə külək qalxdı, ağacların budaqlarını, çinar ağaclarının nəğməsi, Sovet dövrü ədəbiyyatında olduğu kimi. Bu getmir. Əgər sən səyyah yazarsansa, yaza bilərsən, getdim Yardımlı dağlarında bir dənə, bu ola bilər yəni ki. Amma ki sən romançısansa və insan həyatlarını canlandırırsansa, burada onun həyatından və onun insanın öz təbiətindən yazmalısan. Adama elə gəlir ki, o siz Sovet dövrü ədəbiyyatında olan o zarisovkaları misal çəkdiniz. Adama elə gəlir ki, Şahbaz müəllim, insanlar bugün daha təbiətlə maraqlanmırlar. İnsanlar bir-birlərinin qəlbi ilə maraqlanırlar, daha çox hisslərlə maraqlanırlar və bir də hərdən fikirləşirsən ki, artıq sözə də inanmırlar.
Çünki biz həmişə sözə inanan xalq olmuşuq da, bir xalq olaraq. Yəni sözün dəyəri, sözün çəkisi, sözün sambalı bizim üçün önəmli olub. Hər 10 ildən bir nəsil dəyişir. Söhbət bugünkü Azərbaycan oxucusundan gedir. Son 10 ildə, 20 ildə Azərbaycan oxucusunun zövqü hansı tərəfə dəyişib? Yəni bizim kitablara münasibətdən əgər baxsam, yaxşıya doğru dəyişir. Pisə doğru dəyişmir. Əla. Və çox praktik bir nəsil yetişir. Yəni ona lazım olan ədəbiyyatı oxuyur. Bu çox vacibdir. Yəni sənə lazım olanı et, sənə lazım olmayanı etmə. Sənə kömək edəni oxu, kömək etməyəni qoy kənara. Yəni əlavə heç bir şeyə pul verməzlər. Yəni kitab xatirinə kitab almazlar. Yəni şkafda dursun kitab, ona görə almazlar. O kitab mənim cibimdə olsun, amma mənə kömək eləsin. Yetər, yəni kitab lazım deyil. Yəni belə bir gənclik var və yaxşı bir tərəf də var ki, əslində oxuyan da gənclikdir. Yəni onlar olmasa biz yazıqlar nə edərik? Qanun nəşriyyatı kimi, deyək ki, qanun kimi bir nəşriyyat nə edər ki? Onlar gəlirlər, elan edirik ki, sərgi var və yaxud nə, bu kitab çıxdı, nə bilim, bununla bağlı. Bir də görsən, onlar gəlirlər, alırlar. Həm də ki, mən ona sevinirəm ki, biz yəqin ki, elə onlara lazım olan kitabları nəşr edirik. Yəni, dünyanın, mən istəyirəm ki, Azərbaycan insanı hansısa bir beynəlxalq bir tədbirə gedəndə, bir universitetə oxumağa gedəndə, onların hamının danışdığı dildə danışa bilsin. Yəni, söhbət, deyək ki, İngilis dilindən getmir. Söhbət dünya görüşündən gedir. Əgər onlar oxuyurlar Percy Jackson'ı, bizimkilər də onu oxumalıdırlar. Harry Potter'ı, bizimkilər də onu oxumalıdırlar. Ki, ümumi bir tema olsun danışmağa. Əgər Mercury filminə baxırlar, Freddie Mercury, bizimkilər də ona baxmalıdırlar. Yəni, görsünlər, Freddie Mercury dinləyirlərsə. Yəni, demək istəyirəm ki, çox ümumi bir, mütləq ümumi dil ortaq maraqlar olmalıdır. Bəli. 3 kitab var ki, onu hamı oxumalıdır. Sizcə hansı kitablardır bu kitablar? İndi biz bir kitab buraxırıq. Qızımla iqtisadiyyat söhbətləri. Nə maraqlı. Məncə onu gənclər mütləq oxumalıdır. Bir də ki, mən indi desəm ki, məsələn, ən çox indi biznes, psixologiya və özünün inkişafla bağlı mən Robert Greene oxuyuram. Əladır, mükəmməldir. İnsan təbiətinin qanunları. Mən bunu şiddətlə tövsiyə edirəm ki, bunu oxusunlar. 7 vərdiş. Tərcümə olunub da. Bəli. Robert Greene, İnsan təbiətinin qanunları. Şiddətlə tövsiyə edirəm. Tərcümə də əladır, mükəmməldir. Qanuna əla qoyacaqsınız, əgər oxusanız. Sonra 7 vərdiş var. 7 vərdiş. Bu kitab çox yəni, deyək ki, bu Carnegie var, insan sosial psixologiya, belə deyək də, bunu sosial münasibətlər, insan münasibətlərinə, amma Robert, deməli, Stephen Covey'nin 7 vərdiş çox gözəldir. Yəni, insan nəyi birinci etməlidir, nəyi ikinci etməlidir, onun həyatında birincilər nədir, nəyi təxirə salmalısan, nədir önəmli həyatında, nə istəyirsən bu həyatdan? Və bu şeyləri həqiqətən də elə aydın şəkildə izah edir ki, sən anlayırsan. Özə yaşından asılı olmayaraq. Mən gənclərə xüsusən tövsiyə edirəm ki, bir, onlar fantastika ilə oxusunlar. Xüsusən uşaqlar oxusunlar. İkinci isə özünü tanıma baxımından psixologiya və özünün inkişaf kitabları oxusunlar. Mütləq şəkildə. Nə qədər tez onlar özlərini dərk etsələr, düşüncələrini nizamlaya bilsələr ki, onlar nə olmaq istəyirlər, hara getmək, birinci gərək qabağı görəsən, sonra arxasınca gedəsən və bu istəklərə də kömək edən yeganə bir şey, bəlkə də valideyn yox, kitabdır. Yəni, valideyn öz maraqlarını sənə diktə edə bilər, uşaqlarına diktə edə bilər, amma uşaqlar gərək görsünlər ki, onun səsi varmı, o bəlkə müğənni olmaq istəyir, o bəlkə musiqiçi olmaq istəyir, o bəlkə bir mühəndis olmaq istəyir. Yəni, özünün inkişaf kitablarından şiddətlə tövsiyə edirəm, yəni belə. Bəli. Və siz, deməli, özünün inkişaf kitablarını dediniz, fantastik əsərlər dediniz. Mənim bir müəllimim vardı, həmişə deyirdi ki, yorulanda nağıl oxuyun.
belə bir yanaşması var idi. Bunu da sonradan mən araşdırdım ki, heç demə haqlıymış, bunun öz fəlsəfəsi var. Amma belə başa düşdüm ki, 21-ci əsr insanının kitab rəfində sevgi, məhəbbət, eşq romanları artıq yoxdur və bu çox üzücüdür, Şahbaz müəllim. Yox, sevgi romanları axı insanın həyatında olmalıdır, rəfində yox. Əla cavab. Mən bu cavaba görə sizi alqışlayıram. Çox sağ olun. Çox sağ olun. Həyatınızda hər zaman gözəlliklər olsun. Sağ olun. Siz də Biz həmişə kitabçılara, yəni hər zaman böyük hörmətlə yanaşırıq. Çünki bilirik ki, onlar insanların, cəmiyyətin, xalqın, millətin maariflənməsi üçün əllərindən gələni əsirgəməyən insanlardır. Çox sağ olun. Çox sağ olun. Şərəfdir bunları eşitmək. Təşəkkür edirəm. Əziz dinləyicilər, əziz izləyicilər, Qanun Nəşriyyat Evinin təsisçisi Şahbaz Xudoğlu ilə həmsöhbət olduq. Aparıcınız mən idim, Pərvanə Nadir qızı. Sağ olun, salamat qalın.